Hamınız salam dostlar, gəlin kanalına, hamınızı salamlayıram, mən Murad. Bugün sizlərə birlikdə fizika test toplusunun 7-ci səslə qarşınızdayam. Ən çox sevilən hissə bu olduğu üçün dedim onu 7-ci səsini çəkim. İndi isə uzatmadan izahımıza keçək. Deməli, bizdən birinci sualda nə deyir? Qablarda temperaturla bərabər olan eyni mayələr vardır. Hansı qabda mayenin buxarlanma sürəti ən böyükdür? Deməli, bizim səthimizin buxarlanma səthinin sahəsində düz asılı olduğu üçün biz burada deməli səthinin sahəsi hansının daha böyükdürsə, deməli buxarlanma sürəti də burada ən böyük olacaqdır. Deməli, gördüyünüz kimi bir C var. Birincidə gördüyünüz kimi səthinin, yəni ağzı belə daha böyükdür, açıqdır olduğu üçün bizim C variantı doğru cavabımız olacaq. Qablarda temperaturu bərabər olan eyni mayələr vardır. Hansı qabda mayenin buxarlanma sürəti ən kiçikdir? Bizdə deməli səthin sahəsinə düz asılı olduğu üçün ən kiçik olması üçün səthin sahəsi də ən kiçik olmalıdır. Deməli, Y variantı, yəni 3-ün gördüyünüz kimi ağzı çox kiçikdir. Ona görə də buxarlanma sürəti çox az olacaq. Bizim doğru cavabımız Y variantı 3 olacaq. 3-cü suala baxsaq. İsti nəm otaqda soyuq boruların üzərində su damcılarının əmələ gəlməsi hansı hadisə ilə izah olunur? Deməli, burada kondensasiya olacaqdır. Çünki, deməli, hər hansı bir kondensasiya odur ki, suyun sudan buxara keçmədi. Bu zaman elə bir su buxarlanaraq borulara dəyir və borulara dəyən zaman elə bir borulara dəyir və orada buxara çevrilir. Ona görə də boruların üzərində sular əmələ gəlmişdir. Bu da kondensasiya hadisəsidir. Keçək 4-cü suala. İsti nəm otaqda soyuq şüşənin tərləməsi hansı hadisə ilə izah olunur? Burada doğru cavabımız kondensasiya olacaq. Həmçinin yenə burada tərləmə, burada buxar əmələ gəlmədi. Yəni buxarlanma da ola kimi düşünəndən də ola bilər. Amma kondensasiya zamanı buxarın suya çevrilməsi deyə hər hansı bir maye buxarlandıqda maye buxarlanan zaman elə bir gedir soyuq bir hissəyə dəyir. Yəni temperaturu özünün temperaturuna nisbətən daha az olan bir hissəyə dəyən zaman elə bir bu zaman maye çevrilir. Yəni kondensasiya hadisəsi baş verdiyi üçün isti nəm otaqda soyuq şüşənin tərləməsi C variantı kondensasiya olacaq. Keçək 5-ci suala. Belə deyim, ikisə görsənsin. Aha. Suyun kütləsini 2 dəfə artırdıqda onun xüsusi buxarlanma hissi necə dəyişir? Mən hər dəfə demək olar ki, fizika test toplusunu izah edəndə demişəm ki, xüsusi nə varsa heç nə nasib deyil, yəni kütlədən falan heç nə nasib deyil. Yəni cavabımız A variantı olacaq. Qışda pəncərələrdə qrovun əmələ gəlməsi, bunu xüsusilə bizdə dərsliyimizə qeyd ediblər, qrovun əmələ gəlməsi desublimasiya hadisəsidir. Yəni, qrovun əmələ gəlməsi, desublimasiya hadisəsi 6-cı sualın cavabı, A variantı doğru cavab olacaq. Bugün böyük ehtimal 15 sual izah edəcəm. İndi keçək 7-ci suala. 7-ci sualda bizə deyir ki, naftanın iyinin yayılması hansı hadisənin nəticəsidir? Bunun da həmçinin dərsliyimizdə 8-ci sinif fizika dərsliyində qeyd edilmişdir. Naftanın iyisinin yayılması sublimasiya hadisəsidir. Yəni, doğru cavab A variantı olacaq. Keçək 8-ci suala. Bu dəfə bunları ayrıca bir vərəqdə yox. Elə üzərində qələmlə izah edəcəm. Bir dəqiqə gözləyəm. Aha. Deməli, 90 dərəcə temperaturlu 10 kg suyu qaynatmaq üçün, qaynatmaq və onun 100 qramını buxara çevirmək üçün nə qədər istilik miqdarı lazımdır? Deməli, bizdə xüsusi buxarlanma istiliyini 2,3 və 10,6, xüsusi istilik tutumunu 4200 deyirdi. Aha. Deməli, bizdə burada 90 dərəcə temperatur verir. Biz bunu kelvinin yerinə yaza bilərik, 90 dərəcə temperaturu. Kelvinin yerinə yaza bilərik. Məsələn, bura 90 yazsaq, bizdə də kilogramı 10 veribdir. 10 da bura yazsaq, 10 vuraq 90, 900 edir. 900 edir. Sonra, bizə burada M lazımdır. M-in olması üçün burada joule-künün vahididir.
Çünki vahiddə olduğu üçün deməli burada 4200 burada xüsusi istilik tutumunu bizə veribdi. Deməli burada bizim istilik xüsusi istilik miqdarının düsturu SM delta T-dir. Biz də bunu tapan zaman SM delta T deməli burada 4200 S-ni yerinə qoyuruq, M-i yerinə 10-u qoyuruq, delta T-ni yerinə 90 qoysa həll edirik və üçünü tapırıq. Axırda cavabımız hesabladan bayaqlarım C variantı 650 alınacaqdır. 8-ci sualın cavabı C variantı alınır. Keçək 9-cu suala. 9 və 10-cu misallar həmin bayaqçı kimidir. Ona görə onların izahını keçəcəm. Bayaqların 8-ci izahını da dedim. Keçək 11-ci suala. 11-ci sualda bizə nə deyir? D sabit temperaturda 200 qram spirt buxarda kondensasiya edərkən ayrılan istilik miqdarını hesablayıb. Deməli 200 qramı biz kiloqrama çevirməliyik, çünki əsas vahid olaraq 0.2 kiloqram eləyir. Biz də Q-nü tapmaq üçün L bərabər bizdən burada Q-nün soruşur da. Deməli burada M L bərabərdir Q bölək M deyil. Deməli Q-müz də bərabərdir L vuraq M. Deməli biz burada 9 vuraq 10 üstü 5-i 0.2-yə vursaq, o da eləyir. Bizim doğru cavabımız elə bir bunu 10.5 burdakı 10.5-i bunun elə bir 0.2 kiloqram deyil. Bunun 10.5-in 10 üstü 5-in 10.5 deməyik. 10 üstü 5-in 1-ini buna versək, elə bir 9 vuraq 10 üstü 4 vuraq 2 eləyəcəkdir. O deyir 12 vuraq 10 üstü 4. O deyir 180 kilojoul. Cavabımız Y variantı olacaq. Mayenin buxarlanma sürətini necə artırmaq olar? Mayenin temperaturunu artırmaqla biz onun elə bir mayenin temperaturunu artırmaqla onun buxarlanma sürətini artırmaq olar. Çünki mayenin temperaturu onun buxarlanma sürəti onun temperaturundan düz mütənasib asılıdır. Keçək 13-cü suala. Deməli 13-cü suala deyir ki, mayenin buxarlanma sürətini necə azaltmaq olar? Bayaqlarım dedik ki, sürətdən düz mütənasib asılı olduğu üçün temperaturu artırsaq buxarlanma sürəti artar, azalsaq da azalacaqdır. Yəni cavabımız B variantı 13-də B variantı olacaq. Xüsusi buxarlanma istiliyi hansı ifadə ilə təyin edilir? Yəni, bizim böyük əlimiz Q bölək M, bayaqlarım dediyim kimi Q bölək M düsturu ilə ifadə edilir. Yəni, 14-də doğru cavab D variantı olacaq. 15-ci suala baxsaq, Q bölək M ifadəsi ilə hansı fizikin kəmiyyətin təyin olunur? Q istiliyi miqdarı M, Y. Burada xüsusi buxarlanma istiliyi, bu asan idi. Yəni, cavabımız B variantı. Bir az da izah edeyim. Q bölək L ifadəsi ilə hansı fiziki kəmiyyətin təyin etmək olur? Deməli, bizim xüsusi buxarlama sistemin düsturu L bərabərdir Q bölək M idisə, Q bərabərdir L vuraq M. M də bərabərdir Q bölək M L olacaqdır. Ona görə doğru cavabımız C variantı. Yəni, biz 16-cı sualda doğru cavab C kütlü olacaqdır. Keçək 17-ci suala. Deməli, 17-ci sualda bizə nə deyir? Xüsusi buxarlanma istilinin vahidi hansıdır? Q bölək M olduğu üçün Q-nün vahidi joul, M-in vahidi isə kiloqram olduğu üçün joul bölək kiloqram bizim doğru cavabımız olacaq, yəni A variantı. 18-ci suala baxaq, hansı hadisə kondensasiya adlanır? Mən də bayaqlarım demişdim. Buxarın mayeyə çevrilməsi, yəni B variantı doğru olacaq. 20 sual izah edəcəm bugün sizə. 19-cu sualda bizə nə deyir? Joul bölək kiloqram ifadəsi hansı fiziki kəmiyyət vahidinə uyğundur? Bunu bayaq nə qədər dedik? Xüsusi buxarlanma istiliyi, xüsusi istilik tutumu düşünə bilənlər olar, amma xüsusi istilik tutumunun vahidi Q bölək kiloqram vuraq kelvindir. Çünki orada delta T də həmçinin mövcud olduğu üçün delta T bizdə o vahidi kelvindir. Ancaq xüsusi istilik tutumu doğru cavab deyil. Doğru cavab Y variantı xüsusi buxarlanma istiliyidir. 20-ci suala baxaq.
Mayenin buxara çevrilməsi hadisəsi necə adlanır? Mayenin buxara çevrilməsi hadisəsi mayenin buxara çevrilməsi hadisəsi buxarlanma adlanır. Buxar əmələ gəlmə yaxud D variantı doğru cavab olacaq. Dostlar, bu günkü videomuzda bu qədər oldu. İnşallah videonu bəyəndiniz. Əgər videonu bəyənsiniz, aşağıdan videonu like etməyi və kanalıma abunə olmayı unutmayın. 200 abunəyə çatdıq. İnşallah yaxşı nəticələr əldə edərik. Əgər bu videonu da bəyənsəz, bunu 8-ci səsində çəkərəm inşallah. Hələlik, sağ olun, salamat qalın.